Xətai rayonu ərazisində yerləşən supermarketlərdən birində baş vermiş silahlı insident nəticəsində bir nəfər ölüb. Tezadlar. Az Daxili İşlər Nazirliyinin saytına istinadla bildirir ki, öləm Rüfət Rahib oğlu polis əməkdaşı deyil. Xatırladırıb ki, Xətai rayonu ərazisində yerləşən supermarketlərdən birində baş vermiş silahlı insidentlə bağlı hazırda Baş Prokurorluğun İstintaq İdarəsi, Kriminalist Qəşəbəsi və Xətai rayon prokurorluğunun əməkdaşları hadisə yerindədirlər. Bu barədə təzadlar baş prokurorluqdan məlumat verilib. Bildirilib ki, qeyd olunan faktla bağlı prokurorluqda araşdırma aparılır. İctimaiyyətə əlavə məlumatın verilməsi təmin ediləcəkdir.